Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar jurnalist Asan Radionun direktoru Emin Musəvi qızı ilə bağlı paylaşım edib. Axşam Nöqtəsi xəbər verir ki, evladının fotosunu sosial şəbəkədə yayımlayan aparıcı onun ad günü olduğunu bildirib. Anamın adını daşıyan Zemfira xanım 8 yaşını mənalı baxışlarla qeyd edir. Torpaq çərşənbəniz mübarək deyir. Qeyd edək ki, Emin Musəvi 2014-cü ilin aprelində Lamiyə adlı xanımla ailə qurub. Bu onun ikinci evliliyidir.